izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Türkiye əsgərlərinin Qarabağa gəlməsi üçün hazırlıqlar davam etdirilir. Ən qısa zamanda əsgərlərimiz Qarabağda olacaqlar. Oxu24.com bildirir ki, bu sözleri Türkiye Böyük Millet Məclisinin deputatı Şamil Ayrım deyib. Onun sözlerine göre Azərbaycan cəmiyyətinin bu barədə narahatlığına heç bir əsas yoxdur. Türk əsgərinin Qarabağa gəlməməsi üçün ən xırda problem belə yoxdur. Hazırlıqlar görülüb, ən qısa zamanda əsgərlərimiz Qarabağa gələcəklər. Fransa kimi ölkələrin və Avropanın bununla bağlı bütün narahatlıqlarına isə aydınlıq gətirilib. Heç bir əngəl yoxdur. Türkiye'nin dört büyük partiyası Dağlıq Qarabağla bağlı birgə bəyanat imzalayıb. Yeni Sabah Az Türkiye mediasına istinadən xəbər verir ki, Böyük Millet Məclisində təmsil olunan Ədalət ve İnkişaf Partiyası, Cumhuriyet Xalq Partiyası, Milliyetçi Hərəkət Partiyası ve İYİ Partiyanın milletvekillerinin grup rəhbərləri Fransa Senatının Dağlıq Qarabağla bağlı qəbul etdiyi qətnaməni pisləyən birgə bəyanat yayıblar. Ermənistanın baş naziri Nikol Paşinyan 30 noyabr 4 dekabr tarixlərində Moskvada işgüzar səfərdə olacaq. Yeni Sabah Az News-ə istinadən xəbər verir ki, səfər öncəsi Ermənistan baş naziri aparatının protokol şöbəsinin müdiri Edvard Arutyunyan Paşinyanın Rusiyaya səfərini hazırlamaq üçün Moskvaya gedəcək. Qeyd edək ki, səfəri barədə müvafiq qərar imzalanıb. Rusiya söhməramlıları azərbaycanlıları bu veya başqa əraziyə daxil olmağı qadağan edə bilməz. Axaraz xəbər verir ki, bunu Jehovurd qəzetinin açıqlamasında Rusiya Federasiya Şurasının üzvü Frans Klinçevic söylü qızıl yatağı ilə bağlı məsələni şərh edərkən deyib. Orada bu ərazilərlə bağlı razılaşma var. Provokasiya ilə məşğul olmayın. Açıq yazılıb ki, Rus söhməramlıları nə etməlidir və inanın ki, onlar etməli olduqlarını edirlər, deyə senator Azərbaycan ordusunun xüsusi təyinatlarının söyüklü yatağına girməsinin qarşısını almaq üçün Rusiya söhməramlılarının heç nə etmədiyi haqda suala cavab olaraq bildirib. Qeyd edək ki, dünən Azərbaycan ordusunun xüsusi təyinatlıları söyüklü qızıl yatağı ərazisinə gələrək erməni hərbi dəstələrinin buradan çıxmasına tələb ediblər. Bu xəbər Ermənistanda böyük səsküyə səbəb olub. Bunun ardınca Ermənistan rəsmi şəkildə bu yatağın bir hissəsinin həqiqətən Azərbaycan ərazisi olduğunu və hazırda sərhədin demarkasiyasının aparıldığını bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan, dövrün Xarici İşlər Naziri Zöhrab Manatsyakanyan və Müdafiə Naziri David Tonoyan, Baş Qərargah Rəisi Onik Kasparyan, Baş Nazirin Muavini Tigran Avinyan, Parlamentin Sədri Ararat Mirzoyan və Qondarma Rejimin Başçısı Arayi Karutunyana üç tərəfli bəyanatı imzalamaq niyyəti barədə məlumat vermişdi. Yeni Sabah Az xəbər verir ki, bu barədə Qıraparaq Erməni nəşri yazır. Nəşrin məlumatına görə baş nazirin xəbər verdiyi rəsmilərdən yalnız Ararat Mirzoyan Qarabağla bağlı üç tərəfli bəyanata etiraz edib. O baş nazirə xalqın onu bağışlamayacağını xəbərdarlıq edib. Baş nazirin müavini Tigran Avinyan isə sənədin imzalanmasında israr edib. Xatırladaq ki, Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında 10 noyabrda Qarabağda atəşkəsə dair birgə bəyanat imzalandı. Qarabağla bağlı açıqlamadan sonra bir qrup vətəndaş hökumətə daha sonra parlamentə toplaşaraq rəsmilərlə görüş tələb etdi. Onlar parlamentin sədri Ararat Mirzoyan avtomobildən sürüyərək ailənin gözü qarşısında döydü. Fransa Senatının Dağlıq Qarabağla bağlı tövsiyə qətnaməsi əslində Qərbin böyük dövlətləri tərəfindən Qarabağdakı hadisələri istədikləri məcraya yönəltmək üçün ilkin sınaq addımıdır. Bakuviyes xəbər verir ki, bunu reporta verdiyi açıqlamasında Rusiyalı politolog Avrasiya Fikirləri Emalatxanası adlı fondun rəhbəri Grigori Trofimçik dilə gətirib. Bu addımın daha doğrusu təcrübənin Paris tərəfindən Ağ Evə gələcək yeni administrasiya ilə razılaşdırıldığı şəksizdir. Hələlik ABŞ hadisələri kənardan izləyir. Odur ki, bu məsələni Fransanın Türkiyədən bir növ intiqamı kimi şərh etmək olmaz. Hərçənd bu məqamda var, deyən politolog, həmçinin Rusiyanın rəsmi olaraq ATT-nin Minsk qrupu formatını səmərə baxımından şübhə altına almadığını da qeyd edib.
Belə bir sərt addımın atılıb-atılmayacağı da maraqlıdır. Hərçənd ATƏT-in Minsk qrupundan söz düşmüşkən bu qurumun aciz olduğunu ekspertlərdən deyil ancaq mən son illər ərzində mütəmadi şəkildə bildirmişəm. Xatırladaq ki, noyabrın 25-də Fransa Senatına təqdim olunan Dağlıq Qarabağ Respublikasını tanımaq zərurət adlı 145 nömrəli qətnamə layihəsi müzakirə olunaraq 306 deputat tərəfindən 305 səslə qəbul olunub. Ertəsi gün Fransa Xarici İşlər Nazirliyi qondarma rejimi tanımadıqlarını bildirib. Gəncə Şəhər Baş Polis İdarəsində yeni rəis təyin edilib. Yeni Sabahat xəbər verir ki, bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Polis Polkovniki Nəriman İmanov Gəncə Şəhər Baş Polis İdarəsinin rəisi təyin olunub. Qeyd edək ki, İmanov buna qədər Sumqayıt Şəhər Baş Polis İdarəsinin rəisi vəzifəsində xidmət edib. Xatırladaq ki, bugün Gəncə Şəhər Baş Polis İdarəsinin əvvəlki rəisi Əkbər İsmayılov Bakı Şəhər Baş Polis İdarəsinə rəis təyin edilib. Nazirlər Kabineti Bakı Şəhər Baş Səhiyyə İdarəsinin tabeliyində yaradılmış xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus infeksiyasına yoluxmuş xəstələrə ambulator poliklinik yardım göstərən tibb işçilərinin əmək haqlarına müddətli əlavənin müəyyən edilməsi barədə qərarında dəyişiklik edib. Yeni Sabah az xəbər verir ki, qərara əsasən Bakı Şəhər Baş Səhiyyə İdarəsinin tabeliyində yaradılmış xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus COVID-19 infeksiyasına yoluxmuş xəstələrə ambulator poliklinik yardım göstərən tibb işçilərinin əmək haqları müddətli əlavənin verilməsi müddəti 2021-ci ilin yanvarın 1-nə dək uzadılıb. Qeyd edək ki, bundan öncə bu müddət bu ilin oktyabrın 1-nə dək olan dövrə əhatə edib. Azərbaycan xalqı 2020-ci ilin 27 sentyabrında başlayan və 10 noyabrda böyük tarixi qələbə ilə hərb tariximizə qızıl hərflərlə yazılan vətən müharibəsini hələ uzun illər xatırlayacaq. Qarabağ Azərbaycandır deyə başladığımız xalq savaşında igid, mərd, qəhrəman oğullarımızın göstərdikləri şücayətlər, qəhrəmanlıqlar hələ uzun müddət dillərə dastan olacaq. Ölkə Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin güclü siyasəti, şanlı Azərbaycan ordusunun qüdrəti, şəhidlərimizin, yaralı hərbiçilərimizin qanı bahasına əldə etdiyimiz tarixi qələbə, böyük zəfər bizə mənliyimizi, kimliyimizi qaytarmaqla yanaşı, Azərbaycan dövlətinin nəyə qadir olduğunu bütün dünyaya nümayiş etdirdi. 30 ilin həsrətinə 44 günlük vətən müharibəsində son qoyuldu. Azərbaycanın dilbər güşələri olan rayonlarımız düşmən tapdağından azad edildi. Biz əminik ki, Qazaxın düşmən tapdağı altında olan 7 kəndi, Bağanız Ayrım, Xeyrimli, Barxudarlı, Sofulu, Qızıl Hacılı, Yuxarı Əskipara, Aşağı Əskipara kəndləri də tezliklə işğaldan azad olunacaq və digər soydaşlarımız kimi biz də öz doğma yurd yuvamıza qayıdacaq. Yeni Sabah az xəbər verir ki, bugün bu fikirləri Bağanız Ayrım, Xeyrimli, Barxudarlı, Sofulu, Qızıl Hacılı, Yuxarı Əskipara, Aşağı Əskipara kəndlərindən olan sakinlərlə keçirilən görüşdə səslənib. Qələbə sevincini işğal altında olan kəndlərin sakinləri ilə bir daha bölüşən Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşov Qarabağın azad olunması münasibəti ilə hər birini təbrik edib xoş arzularını çatdırıb. İcra başçısı 10 noyabrda imzalanmış bəyanatda da qeyd edildiyi kimi Qazaxın işğal altında olan 7 kəndinin də mütləq azad olunacağını bildirib. Kəndlərimizin azad olunması ilə bağlı heç bir narahatlığın olmadığını, işğaldan azad olunan torpaqlarımızda olduğu kimi Qazaxın həmin kəndlərində də yaxın bir zamanda üç rəngli bayrağımızın dalğalanacağını qeyd edib. İcra başçısı bu bir daha bu şanlı zəfəri bizlərə bəxş edən şəhidlərimizə Allahdan rəhmət, yaralı əsgər və zabitlərimizə isə şəfa diləyib. Ali Baş Komandana ordumuzun əsgər və zabitlərinə, hərbiçilərimizə bir daha sonsuz minnətdarlığını çatdırıb. Mədəniyyət Nazirinin birinci müavini Mədəniyyət Nazirinin vəzifələrini icra edən Anar Kərimov ermənilərin işğal zamanı daha bir məscidimizə qarşı etdiyi vandalizm hərəkətləri barədə yazıb. O, bu barədə Twitter hesabında paylaşım edib. Kaş ki, Fransa Senatı bir tərəfli və son dərəcə siyasiləşdirilmiş qərarlar qəbul etmək əvəzinə gəlib ermənilərin Qarabağ ərazilərində nə etdiklərinə baxardılar.
Füzuli rayonunda 19-cu əsrə aid olan Merdinli kənd məscidi tövliyə çevrilib. Kadrlardan məsciddə karikatura çəkilməsini görmək mümkündür.